Sizin bura gəlməyinizin məqsədi nədir? Və hardan gəlmisiniz? Buraya Şəmkir rayonunun Könüllü kəndinin Eşevlər məhəlləsindən gəlmişik. Bizim 30 ildir köçmüşük oraya, bir yana artisan vurulmur bizə. Suyumuz yoxdur. Su kanalını vurublar başımızın üstündə, o kanaldan biz istifadə edəmiyik. Hər gün ağlayırıq, deyirik, bu səfər verirlər, bir ay getdi vermirlər, təzən bir də verirlər. Bax, belə bizi yandırırlar. Bununla bağlı konkret olaraq kanallara müraciət etmişsiniz. Hə, rayon icra başçısına getmişik, rədd cavabı veriblər. Kənd icra başçısı da onu kimi. Bu prezidentimiz tərəfindən qoyulan məmurlar bizə bir damda olsun su vermirlər. 30 ildir su deyən yanırıq. Prezidentimizə xahiş edirik, bizə orada su ilə təmin elətdirsin. Biz dənə artistan vurduruz. Deməli, kənddə olan problem həm içməli su ilə bağlıdır, həm də su varma su ilə bağlıdır. Bəli. 1983-cü ildə biz gəlib Şəmkirin Könüllü kəndində yaşayırıq. Biz məhlə almışıq, ev tikdirmişik özümüz üçün. Amma su cəhətindən, düz o tarixdən indiyə qədər hər bir təşkilata müraciət eləmişik. Heç bir təşkilat bizim müraciətimizə baxmıyor. Biz su cəhətinə deyil, sizə mal istəmirik, pul istəmirik. Heç nə, yalnız bizim su normamızı özümüzə ver. Amma prezidentimiz xərç qoydu, su çəkdi, verdi, hazır yeyənlər suluyur. Demir, əkin, becərin, dolanın. Bir, mənim bir hektar yerim var, mən onu əkə bilmirəm, becərəmirəm. Qapımda 10 sot yerim var, nə ona su tapa bilmirəm, dava ilə dalaşıram. Öyle diri söyüncü ortaya gəlir. Rəhbərlərdən dava ilə su idarəsinə çıxır, icra hakimiyyətinə. Heç bir təşkilat bizə baxmır. Bizə rədd cavabı verir. İndi hazır gəlir. Hektar yerdən üstüz, hektar yer çəmişsiniz desə. Qoy, mən nitqimi qutarım, nitqimi. Bizim su normamız. Prezidentimiz suyu çəkdi, verdi, bizim su normamız. Bırakıya gedir. Soğana gedir, güna baxana gedir. Hə, indi biz nə qayırmalıq? Hansı təşkilata müraciət eləməliyik? Məcbur olub gəlmişik. Bizim yalnız heç kimlə yox, özü bilir rəhbərlərin yoxlansın. Bircə o bizə rəhim eləyən bir nümayəndə geçsin. O hökumətimiz çəkdiyi su kanalları yoxlasın, görsün, onu nə dərdə salıblar, kimlərə satıb öz ciblərinə pul yığırlar. Bizim su payımızı vermirlər. Müraciət etdiyiniz ünvanlardan nə cavablar gəlib sizə? Yalanla vəd veriblər hamısına. Başı şəhərinə də yazmışıq, baş prokurorla da yazmışıq, Mehriban xanımın özünə də yazmışıq, sağ olsunlar. Hamısını qeydiyə alıb da o kağızların hamısını göndəriblər oraya. Rayon rəhbərliyi onları da anladır, bizi də anladır. Bəs buradan, yəni Azərsudan sizə nəsə cavab gəlinmi? Azərsudan cavab gəlmişdi ki, düzələcək. Bunlar da yalan mən verməkdir. İndi artizan kağızı var burada. Bircə onu da çevir, onu qurban olur. İcra hakimiyyətimizin nümayəndəsi Rasim hansıdır? Bizə yalanla, bax bu kağızı ərziyə cavab göndərib ki, ərziyə cavab. Beşevlər mühəlləsi artizanla təmin olur. Bir də bu prezidentimiz çəkdiyi su ilə, bax bu kağızı bizə verib, indi bunu yoxla, gör, indi o artizan bizə verilib ya yox, ya o sudan bizim payımız var ya yox. Bax bunu bizim prezidentimiz bilsin, görsün bizim başımıza nə oynatırlar. Belə başa düşdüm ki, digər əkin sahələri var, onlara su verilir. Bu əkin sahələri kimindir? Ay qardaş. Bilmirəm, özləri nə bilim, hardan gətirib soğan əkdiriblər, günəbaxan əkiblər, bıraqı əkiblər, su ona gətirib. Hektarını minbada veriblər, deyilən Allah sıqqarını. Hə, hektar pulunla, nə pulunla verib, pulunla verib. Hə, bizim də suyumuzu bax onlara verib, onlar suyuyur. İldən ilə onlar məhsul götürüb dolanır. Biz kasıb, küsüb ölürük. Valla pulunla alırıq içməli suyumuzu. Bir mən dalaşıram, gedirəm su idarəsinə, icra hakimiyyətinə, dava ilə, qırğınla ayda bir dəfə su alıram. Onunla nə dolanmaq? Həmin kətdə, həmin məhlədə nə qədər əhali var? 80 öy var. Bəlkə də hələ ondan da çoxdur. Məhlələri verib, bir-bir verib, amma suçsuz. Suçsuz, su yox. O tənə kaseti bir qurba, qala, hamısını çəkdirmişdir. Milli Məclisə də gedəcəyik, Prezident aparatına da gedəcəyik, Qənirə Paşayevində qəbuluna gedirik. Çünki Azərbaycanda qeyrətli qadın Qənirə Paşayevdə, onun başına dönüb. Bizim heç bir nə deputatımızdan üçüzünü görüb izin addamamışıq, heç kimi. Tanımırıq, bilmirik.
Bir dənə Qənrə Paşayevi ona minnətdarlığımı bildirirəm ki, o öz əhalisinə, kəndinə, hamısına hörmət qoyur. Əhaliyə hörmət qoyan qadın. Qeyrətdir qadın. Qeyrətlilərdən kömək istəyirik, qeyrətlilərdən. Şəxsən, üzümü tutub prezidentimizdən, xahiş edilən, bu adamın xəbəri yoxdur. Cənab İlham Əliyev, xəbəri yoxdur bu ədalətsizlikdə. Bizim Kəmkir rayonu Könül kəndində olan haqsızlıq heç bir yerdə yoxdur. Ona görə ki, biz orada şikayət məktubu yolluyuruq, teleqrama yolluyuruq. Gəlir buradan abrasını onların üstünə. Bizə bizim şikayətə baxan yoxdur. Mən şəxsən pay torpağıma bitişik yerdə bələdiyyə tərəfindən razılıq verilib, daşını təmizləyib, əhmişəm. Yonca sahəsə əhmişəm. İndi həmin sahəyə su vermirlər. Gəh deyir, örüş yerdir. Əgər örüş yerdirsə, pay torpağı niyə örüş yerinə verir? Pay torpağı niyə ma veriblər orada? Devlətimiz tərəfindən başından su linası çəkdir. Su var orada. Mənim yerimin qırağından da məhlə yer paylanır. Bu haç qanunda yazılıb ki, təsərrüfat sahəsindən məhlə yer paylanır. Bu bir. İkincisi də ikincisi. Mən çox hakimlə bir mən yox. Bütün bu, bax, yığılan bu ahalinin bəlkə də 100% buradadır. Hamısı əlini yumağa su tap. Təsərrüfatı yanır, məhləsi yanır. Mən çox xahiş edirəm devlət başçımızdan. Bu ədalətsizliyə son qoymaq üçün bizə köməkli eləsin. Mən şəxsən özüm, öz adımla deyirəm. Mən Yafın ən fəallarından olmuşam. Özümün də 10 nəvəm var, 18 baş ailə üzvüm var. Bir yerdən gəlirimiz yoxdur. Çox çətinliklə yaşayırıq. Mənim sahəmi qurudum, məhv eləyiblər. Nəyin səbəbindən? Ona görə ki, hektarına 30 min, 40 min pul əldə edəcəklər. Metralif satacaqlar, mən kimsə də boynu püküb arından ölür. Su linasını devlət çəkib ki, bunu kətli əksin, bezərsin, məhsul borluq olsun. Mən istəyirəm orada bağ salam. Fındıq bağımı, qoz bağımı, barama üçün çəkilmi, imkan vermirlər. Kimə heç bir yerdə fikrimizi cəmləşdirib deməyə, bizə kömək eləməyə bir yer tapmırıq. Məcbur qalılıqdır. Xarici konsulluqlara müraciət edək. Telekanaldan gəlib sevmirlər ki, o sahələri, o evi, o yaşayışı. Biz görsünlər, biz nə zulümlə yaşayırıq. Niyə bizə bu işgəndə verir? İrəmədən susuz Arcaqum çölündə yaşayırıq. Nə vaxta kimi biz 3 manatlı kontur büyüləyək, bütün rəhbərlərə yalvaraq, ara dava eləyək, ara ölü diri söyüncü alaq, bu şəkillə yaşayaq. Hansı devirdə bu devir? Bizim prezidentimiz televizorda qulaq asdıq. Hər bir şəraiti danışır, deyir. Nətər o Şəmkir rayonunun icra başçısına çatmır bu, onun işçilərinə çatmır bu.